Qaradağ ölkəsinin miski yandırdı məni. Toprağın altında sınan qaməti sındırdı məni. Əl-uzaq, dadə qalan bay səsinə. Toprağ ağlar, ana lay lay səsinə. Əhəri vərziqanı tutdu bəla. Hepsin gör ki kalıptır ne hala. Ne diye, ne diye kende gelen biz konağa. Ayelim, kar ayağa. Ayelim, kar ayağa. Azerbaycan şehirlerinin bir neçesinde yerin titretmesiyle yine Azerbaycan mateme oturdu. Atalar, analar, nazlı balalar dünyalarını değiştiler. Biz de Azerbaycan'ın hüner sahasında çalışanlar tarafında bu musibeti sende de bücür olurlar. Azerbaycan'ın bütünlüğüne baş sağlığı verip kalanlara ama iskarfı da özür der ha arzuluruz. Bir daha Azerbaycan geçmiş kimi yaşayıp yaşayır yaşayacak. Azerbaycan, Azerbaycan senin başın sağ olsun ki bir daha tarihe öğrettin yaşamayı. Sevinci, ürəklərin çırpınmasın, yaşamağı, eşki, məhbəti, əlaqəni, istəkləri. Azərbaycan, mən səni əhərin, bərziqanın, herisin yollarında gördüm. Sənin birliğivi, sənin ürəkivin çırpınmasın, Azərbaycanın bütünlüğün, Qaradağda gördüm. Gördüm Azerbaycan yaşayır, yaşayıp yaşayacak. Azerbaycan, senin başın var Nikola. Sağ ol, sağ ol. Atma bak ona. Bəli, Qaradağın faciəsi, Urmu gölünün qurudulması rejimin tərəfindən Azerbaycanın belə fəlakətli yaşayışı Güney Azerbaycanda bir gün dəyişəcək. İndi Kataloniyadan söhbət açırıq. Kataloniyadakı millət öz dövlətini qurmaq üçün hazırlaşır. Görəsən bizimkilər nə iş görür? Yenə də ayrı-ayrı aldanmış milləti öz-özünə update edir. Neyinirlər görəsən? Görəsən update edir. Yəqin ki bizim millətimiz də öz yolunu bir gün tapacaq. Tapmaqdadır. İndi isə biz Sayın Maşallah bəy Rəzmi ilə birlikdəyik. Görünür ki, bağlantımız hələ hazır deyil. Bəli. Və Kataloniyanın haqqında danışmaq istəyirik. Kataloniyada danışdığımız kimi İspanyanın şimalındadır. Barcelona onun mərkəzidir. Və onlar özlərini İspanyadan ayrı sayılırlar və elədir də İspanyollardan fərqlidirlər. Katalon dilində danışırlar. İspanyanın içində qalıblar. İndi isə yavaş-yavaş onlar da ayrılmağı düşünürlər. Çünki onların nəzərində İspanya onları da onların zəhməti ilə daha çox dolanır. Onların zəhməti ilə, qazancı ilə İspanyaya daha çox pul gedir. Mərkəzi dövlət də onlara pul qaytarmır. O qədər ki, lazımdır. Onun üçün son zamanlarda keçən bazar günü, yekşənbə günü səs vermə oldu. İspanyadan ayrılmaq istəyən qruhların hamısı əksəriyyətlə seçildilər məhəlli məclisə. Bu haqda mən istərdim Maşallah bəylə birlikdə söhbətimiz olsun. Maşallah bəy, sağ olun. Qısa müddətdə
bizə qoşulmağa çalışdınız. Çox çox təşəkkür edirəm. Kataloniyanın məsələsini siz də yaxından izləyirsiniz. Məqaləniz də vardı. Biz də onu bugün çalışacağıq ki, saytımıza yerləşdirək. Müşkülümüz var saytımızda, amma yerləşdirəcəyik. Amma ben istərdim yazınızın və fikirlərinizin haqqında biraz Kataloniya haqqında sizdən eşidək. Necə oldu və gələcəyini necə görürsünüz Kataloniyanın? Mən Həzrətdən əvvəl tamam həm vətənlərimizə və Günəz televiziyasının tamaşaçılarına selam ərz eləyirəm. Siz necə ki işarələdiniz, keçən bazar günü Kataloniyada İntihabat oldu ve bu intihabat zeminin istiyordular. Parlaman mahallinin adamlarının intihabiyasında zeminden bir amadalıqdır referandum için. Onun için bu intihabat qabağı salmışlar. Ve bu intihabatın üstünde çok söhbət oldu. Urupay memleketlerde şadiden bu mesele mətrahdı. Bir vəziyyətdeydi ki, neçə müddət seçkilərdən qabaqdan tamam radio televizyonlarda, ruznamələrdə mürəttəb Katalan məsələsi mətrəh olunurdu. İlləti də budur ki, indi demək olar Avropanın böyük ölkələrində bu milli məsələ çox şiddətlə tərh olubdu və keçmişdəki moritlərdə onların istəkləri əsasən fərhəngi məsələ idi, müxtəsərdə siyasi olurdu. Amma indi o fərhəngi məsələ təşdid olandan sonra çox iqtisadi cəmbələri ümdə olubdu. Və bu iqtisadi cəmbələrin ümdə olması bahis olubdu ki, bunlar həm İspanyada, həm İngilistanda, həm Belçikdə, həm İtalyada əsasən bu böyük milli hərəkətlər ki, vardı, istəyirlər ayrılsınlar. Və ona görə Katalanın nümunəsi Avropalılara çox mətrəhdir. Təəssüflər ki, İranın nə hökumət jurnallarında və nə də opozisyon qrupların nəşriyyatlarında bunu beynəlmiləli həssas məsələləri araya gətirmirlər. Ondan ötürü ki, bir o milli məsələni istəmirlər danışsınlar üstündə və millətə məlumat versinlər. Ondan ötürü ki, mən elə bu neçə həftəni Katalanın intixabatın mürəttəb dalısını tuturdum və onun əsasında o balaca məqaləni yazdım ki, indi onun üstündə istəyirik, söhbət edək. Müqəddimətən bunu deyəm ki, söhbətimizdə mümkündür kəlmələr bir miqdar yerbəyər işlənsin. Katalan bir millətdir, Kataloniya onun torpağıdır, onun bəstələh o vətənidir. Nəhayət də biz Katalanlardan söhbət edirik, o adamlar da çox Kataloniyada yaşayırlar və İspanyanın şumalında Fransa mərziyinə. Bir yerdə bu qəral tutubdur hər halda. Katalan milləti qədimi millətlərdəndir. Əsasları onlar iki qədimi batani qovmalardan təşkil tapıblar. Biri qotilərdilər, biri də alanlardılar. Ki hər ikisi Xəzər dənizinin qərbi tərəfində Milad-ı Məsihdən qabaq orada yerləri var idi, yaşayırdılar. Sonralar mühacirətlərdə bir sırası Atilə ilə baxam gedib, bir sırası ayrı hərəkətlərdə gediblər və Şibi Cəzirəyə İberik, İspanya, Portugal orada qəral tutubdu. Orada yer özlərinə tapıblar və hökumət qrupla bu hökumətlərinin adı da olubdur Qoti Alanya. Müxəffəf bu kələmi ki, Katalan kendi dillərə düşübdür. Dərvaqə müxəffəf həmin o kələmə Qoti və Alanyadır. Katalan sözü o rişəsi oradan gəlir. Bunların dilləri İspanya dilindən kamilən fərqlidir. Bəli, çoxlu İspanya lüğətləri bunların dillərinə qarışıbdır. İndi İspanya millətinin